Bakı daha bir mühüm tədbirə ev sahibliyi etdi. Texnofest Azərbaycan Aviasiya, Kosmos və Texnologiya Festivalı. Bu festival bir, ölkəmizin gücünü, Azərbaycan dövləti və Azərbaycan xalqının intellektini, savadını və innovasiyalar sayəsində potensialını ortaya qoyur və ölkəmizin texnologiya sayəsində vəzifələrini, strateji hədəflərini nümayiş etdirir. İki, bu festival iki qardaş ölkə, Azərbaycan və Türkiyənin gücündən, sarsılmaz birliyindən, texnoloji imkanlarından xəbər verməklə yanaşı dünyaya həm də bir mesaj ünvanlayır. O mesaj ki, Azərbaycan və Türkiyə qardaşlığı daimidir, sarsılmazdır, əbədidir. Üç, bu festival dünyada ikili oyunlara adət etmiş, ikili siyasətdən, ədalətsiz yanaşmadan qurtula bilməyən məlum dairələrə və ermənipərəst qüvvələrə də bir mesaj verir. O mesaj ki, haqqı, ədaləti sizdən gözləmirik, özümüz təmin edirik, öz gücümüzlə. 44 günlük vətən müharibəsində olduğu kimi, post-müharibə dövründə də yalnız özümüzə, öz gücümüzə arxalanırıq. Ən güclü və açıq mesajları isə heç şübhəsiz ki, prezidentlərin dilindən dünyaya eşitdi. Biz yaxşı günlərdə də, çətin günlərdə də hər zaman bir-birimizin yanındayıq və elə etməliyik və edəcəyik ki, qabaqda ancaq yaxşı günlər olsun. Türkiyə-Azərbaycan qardaşlığı birliyi xalqlarımız üçün əsas yol istiqamətidir. Bölgə üçün, dünya üçün də çox önəmli faktordur. Təhlükəsizlik, güvənlik, sabitlik, istiqrar faktorudur. Və nə qədər Türkiyə və Azərbaycan bir yerdə inamla addımlasa, o qədər də bölgəmizdə sülh və barış möhkəm olacaqdır. Bunu biz və bütün dünya 2-ci Qarabağ müharibəsi zamanı gördü. Türkiyə bizim yanımızdaydı. Əziz qardaşım, Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Azərbaycan tək deyil, Türkiyə onun yanındadır. Müharibənin ilk saatlarında deməsi bizə əlavə güc verdi, ruh verdi, inan verdi. Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Hazarın incisi Bakü'də. Bir millet, iki devlet, tek festival şiarıyla dünyanın en gözde havacılık, uzay ve teknoloji festivali Teknofest'i gerçekleştiriyoruz. Aziz Sancar hocamıza bu gurur günümüzde heyecanımızı paylaştığı için yine şahsım, milletim adına teşekkür ediyorum. Bağdı Küba'dan, yani rüzgarların şehri güzel Bakü'den Nuri Paşa komutasındaki Kafkas İslam Ordusu'nun Azerbaycanlı kardeşlerimizle birlikte mücadele ettiği toprakların her karışına, Natavan'ın gazelinin işitildiği ovalara, şehidimiz Hüdayar kardeşimizin türkü söylediği diyarlara, Gence'ye, Şuşa'ya, Fuzuli'ye, Laçin'e, Azerbaycan'ın her bölgesine selam ve sevgilerimi gönderiyorum. Bugün bir kez daha burada vücut bulan ebedi ve ezeli kardeşliğimizi Rabbim daim eylesin.